Sərnişin qatarlarının ölkə daxili hərəkəti artıq 3 ildir ki, məhdudlaşdırılıb. Hazırda sadəcə Bakı-Gəncə-Bakı reysi işləkdir. Vətəndaşlar rayonlara sərnişin qatarlarının olmamasından şikayətçidirlər. Onlar qatarla yol getməyin daha təhlükəsiz və rahat olduğunu düşünürlər. Bu səbəbdən də reyslərin tez bir zamanda bərpa olunmasını istəyirlər. Mövzüyə münasibət bildirən nəqliyyat üzrə ekspert Aslan Əsədov bildirib ki, ölkə daxili qatarların işləməməsi sərnişinlər üçün həm də maddi baxımdan problem yaradır. Məsələ ilə bağlı Azərbaycan Dəmir Yolları qapalı səhmdar cəmiyyətindən bildirildi ki, hazırda ölkədə dəmir yolu nəqliyyatı infrastrukturunda əsaslı təmir işləri aparılır. Bir sıra istiqamətlərdə sabit cərəyandan dəyişən cərəyan sisteminə keçid üzrə işlər görülür. Elektrik xətləri, işarə vermə və rabitə sistemləri, o cümlədən stansiya lardakı inzibati binalar təmir edilir. Kompleks tədbirlər planı tamamlandıqca ölkə daxili sərnişin daşımalarının bərpası növbəli şəkildə gündəmə gələcək.